Buraxılışını davam edir. Türk Əməkdaşlıq və Koordinasiya Agentliyi Azərbaycan Memarlıq və İnşaat Universiteti ilə əlaqələri genişləndirir. Bu məqsədlə Türkiyənin Azərbaycandakı səfiri və agentlik nümayəndələri Ali Təhsil Ocağının Memarlıq Fakültəsinə baş çəkiblər, studiya və laboratoriyalarda tanış olublar. Biznes partnerlarla universitetlər arasında işgüzar əlaqələrin qurulması bu əməkdaşlıq nəticəsində onların ali təhsil müəssisələrinin maddi-texniki bazasının gücləndirilməsi işinə dəstək verməsi, kadr hazırlığının keyfiyyətinin artırılmasında tərəf kimi iştirakı, müasir təhsil sisteminin yaradılması üçün tələb olunan şərtlər sırasındadır. Bu baxımdan Azərbaycan Memarlıq və İnşaat Universiteti ilə Türk Əməkdaşlıq və Koordinasiya Agentliyinin Azərbaycan nümayəndəliyi arasında qurulan işgüzar əlaqələr biznes partnyor və universitet tərəfdaşlığının bariz nümunəsidir. Təhsilin inkişafı üzrə dövlət strategiyası bugün universitetlərimizdə həyata keçir və bu strategiyanın həyata keçməsində çox böyük önəm biz veririk. Ali təhsilin maddi-texniki bazasının inkişafına, ali təhsildə informasiya texnologiyalarının geniş yayılmasına, TİKA'nın Azərbaycan İnşaat və Mimarlıq Üniversitesi'ne yaptığı yardımlarla projenin hayata geçirilmesiyle ilgili bu tören hepimiz açısından gurur verici. Azərbaycan eğitimi ve özellikle de İnşaat Mimarlık Fakültesi son yıllarda çok büyük bir gelişme içinde. Ölkənin dövlət və qeyri-dövlət strukturları ilə əməkdaşlıq qurulmasına önəm verən təşkilat artıq bir neçə ildir ki, adı çəkilən universitetlə səmərəli işgüzar əlaqələri qurub. Simnarə Həmidqızı, Rizvan Əkbərli, Bakı.